Muharebenin ilk gününden Möhterem Cənab Prezidentin, Ali Başkomandanın, hörmətli İlham Əliyevin və Azərbaycan Respublikasının birinci vitse prezidentin, hörmətli Mehriban xanım Əliyevanın yaralıların müalicəsi, tibbi təminatı və təcizatı şəxsən nəzarət altındadır. Hal-hazırda bizim hərbi qulluqçular, bizim bütün hərbi tip məssələrində və mülki məssələrdə müalicə alırlar. Oranın tip personalı gecə gündüz dayanmadan, fasiləsiz, yüksək peşəkarlıq göstərərkən hərbi qulluqçularımıza xidmət edirlər. Özüm könüllü əskərəm. Özüm mülküdə müəllim işləmişəm. Göranboy rayonundan, Göranboy Üstəli Orta Məktəbi müəllimiyəm. Bütün bu kollektivə çox sağ olsun deyirəm. Mən özüm budumdan yaralanmışam. Avtomatla məni vurublar. Səngərin içində, yəni yüksəklikdə. Həmənki gecədə birinci sarcalı, Ağcabədi. Sonra gecə ilə məni bura, bu hospitala gətiriblər. Mənim birinci kəlməm olub ki, mənim əyğımı kəsməyim. Mənim iki dənə balam var, yəni sağ salamat evə gedim. Allah canlarını sağ eləsinlər, əyğım salamatdır, hər şey yaxşıdır. Əskərimiz Səmədov Elçin, qısaca qəhrəmanımız, döyüşdə yaralanma nəticəsində, qəlpə yaralanması nəticəsində daha əvvəllər məzuniyyət verilmiş. Sonra çəkilən bir rentgendə şübhə üzərinə, ürəyində bir qəlpədən şübhələnilmiş. Sonra təkrar qospitalımıza gətirildi, stasionara qəbul olundu. Və aparılan müayinələrdə tomoqrafik, ağciyər rentgeni, eyni vaxtda skapiyada qəlpənin ürək ətrafında deyil, parasipinal əzəllər dediyimiz onurğa ətrafı əzəllərdə olduğu görüldü və ürəyinin sap-sağlam olduğu, hər hansı problem olmadığını gördük və buna da çox sevindik təbii ki. Digər ətraflarında da iki dənə kiçik qəlpə var, bir dənəsi dodaq nahiyəsində, bir dənəsi əskərimizin, igidimizin sağ, sol tərəfində, qabırğa tərəfində kiçik bir qəlpədir. İnşallah dodaq nahiyəsində olan qəlpə də plastik cərrahlarımız tərəfindən xaric ediləcək. Onun yanında nevroloji və psixoloji bəzi problemlərimiz var. Onlar da yoluna qoyulduqdan sonra əskərimiz üçün nə lazımsa sağlam şəkildə xidmətə davam edəcəkdir. İndi yaxşısan? Necə baxırlar sənə burada? Əla. Nə bir istəyin var? Can sağ ol. İnşallah bu yaxınlarda tezliklə sağalıb, bərpa olub evə gedəcəksən. İnşallah. Yaralanmağımda Şuşa tərəfdən oldu, Şuşa istiqamət tərəfdən. Meşənin içində idi deyə bizə yaxınlaşmışdı, az qalmışdı düşmənin tərəf. Pilotsuz çəkdi yuxarıdan. Atdılar, bir 3-5-6 dənə atdılar. Onun ikisi gəldi, düşdü yanıma. Mən də elə səngərin içində idim. Gəldi, bir düşdü yanıma. Onun elə bir valı çıxartdı, mən vurdu qayaya, çırpdı elədi. Biraz kürəyim dədi, məzəl deyə, sinəm dədi, su yağıldı elə ki, çox indi. Ondan sonra durdum ayağa, özümü toparladım, durdum ayağa getirdim. İkincisi gəldi, Minamyotun. İkincisi gəldi, elə uzandım yerə, gəldi, düşdü qabaq istiqamətə, 1-2 attım. Bir qolum sındı, boğazmadı, qəlblər girdi. Sağ olsun, həkimlər də baxırlar. Qolum yerindədir, bərpa ediblər. Dəri köçürmədi, köçürüblər. Yavaş-yavaş sağalar inşallah, 1-2 həftə bıraxarlar. Yəni, minimiyyət düşdü, bir ayağımın burasını götürdü, bir də bura qəlpə girmişdi. Ola özüm çıxartdım, yəni üzdə idi, görünürdü. Çıxartdım, yəni də getdim irəli, yəni uşaqlarımla getdim irəli, uşaqlarımla, qardaşlarımla. Getdi, iri tezdən gördü ki, qaçırlar, ancaq qaçırdılar. Getdim, bir dənə iri çaplı silah pekanla vurdular buranı. Bir də akim güləsi 4 dənə buradan elib ki, buradan axırıncısı burada idi. Şey vurmuşdu, akim güləsini vurmuşdular. Yəni özüm şeyləndi, 2 saniyə gözümü yumuşdu, ayılandı gördüm ki, ayağım çönüb. Yəni onda bildim ki, yüce gedirəm. 3 gün qaldım orada, 3 gün şeyib ki, neytralda qaldım. Kəlmə şahidi 18-də gətirdim, gördüm ki, yox, şəhid olmuram. Qismətində şəhid yox imi. Çox istəyirəm şəhid olma. Dostlarıma deyirəm, çox istəyirəm şəhid olma, amma şəhid olmadım. Döyüşmüşəm
Füzuli Cəbrayıl istiqamətində yaralanmışam. Füzuli Cəbrayıl istiqamətində, yəni Cəbrayıldan Füzuliyə doğru, Cəbrayılın Kürtlər kəndindən Qarğabazara doğru. Top mərmisi ilə yaralanmışam, top atmışdılar. Hal-hazırda vəziyyətim yaxşıdır. İnşallah müəyyən 5-6 ay müddətində ayağım və qolum normal səviyyədə işləyəcək. Füzuli rayonu uğrunda gedən döyüşlərdə yaralanmışam. Oktyabrın 14-ü. Həm ayağımdan, həm qolumdan güllə yarası almışam. Ayağımdan güllə çıxardılıb. Qolumdan da sinir əməliyyatı olmuşam. Mən yaralandım, bəli bir döyüş yoldaşım kömək elədi mənə çıxmağa. Düzənli ərazi idi. Kömək elədi, çıxartdı mənə ərazidən. Amma mən sonra qospitalda gələndən sonra xəbər tutdum ki, o Cəbrayıl uğrunda istiqamətində gedən döyüşlərdə şəhid olub. Abbasov Vahid. Allah ona rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Bərdə rayonunda yaralanmışam. Düşmən tərəfindən atılan raket nəticəsində qəlpə yarası almışam. Topuq nahiyəmdən və göz nahiyəmdən qəlpə yarası olub. Hal-hazırda ayağıma dəri köçürülüb. Gözümdən qəlpə çıxarılıb. Ayağım inşallah düzələcək. Gözüm isə sağ gözüm görmür hələ ki. İnşallah yaxşı olar. Xocabənd ərazisində, Tux kəndində yaralanmışam. Ayın 21-i, səhər-səhəri. Biz bir briqadanı götürmüşük. Briqadanı məhv eləndən sonra hücum gəldi, hücum olundu bizə. Bir hücumun qarşısına alarkən 21-i səhər-səhəri saat 10 radələrində düşmən tərəfindən açılan ateş nəticəsindən gözümdən yaralandım. Yəni orada olan yoldaşlarım 3 gün məni öz çiynlərində gəzdiriblər. 21-i yaralanmışam, 23-ü məni çıxardı təhvil veriblər. Biz də inşallah Allahın köməklə mən sağalamı gözləyirəm. Sağalan kimi yenə mən öz döyüş yoldaşlarıma qatılmağa tam hazıram. 30 ilə yaxındır ki, düşmən tapdağı altında olan torpaqlarımız azad olunmuşdur və o azad olunmada belə mərd döyüşçülərimizin, belə mərd əskərlərimizin hesabını əldə eləmişdik. Biz burada bir həkim olaraq yaralılarla ilk andan etibarən işlədik. Onlarda böyük döyüş əzmi, ruh yüksəkliyi, qısa bir müddətdə yaralarını unudaraq döyüş meydanına qayıtmaq istəyini gördük. Yaralı ola-ola öz əsgər yoldaşına, öz döyüşçü yoldaşlarına kömək edənlər, onları döyüş meydanından çıxaranlar, qəhrəman əskərlərimiz və döyüşçülərimiz var. Biz onların hamısına fəxr edirik, qürur hissi duyuruq. Onlara tibbi yardım göstərmək, onların sağlamlığına qovuşmaqda bir az da olsun payımız varsa biz də çox şanslıyıq.